Açıyorlar. Düşündürən iddia. Azərbaycan əskərlərinə mən sənə eləmişəm deyən adam Xocalı qətliamının əsas iştirakçılarından biri olub. O görüntüləri hamımız izlədik. Amma əslində videoda yazığımız gələn kişi kimdir? Paylaşılan videodakı görüntüləri görmüşük. Azərbaycan əskərləri işğaldan azad edilən ərazilərdə tapılan qocanı qarşılığa itələyərək harasa aparırlar. Hara götürdüklərini bilmirik. Ancaq diqqət etsəniz, onu itələyərkən əskərin biri ona yüngül formada arxadan vurur. Bu isə təmiz Azərbaycan dilində mən sizə nə eləmişəm deyir. Bu video Azərbaycan cəmiyyətində də bir mənalı qarşılanmadı. Bəziləri həmin şəxsin yaşlılığını əsas gətirərək daha humanist yanaşmamızı tələb etdilər. Bəzi şəxslər isə həmin qocaya ermənidirsə humanizmdən söhbət gedə bilməz deyə mövqeyini sərgilədilər. İndi məlum olur ki, ikincilər daha haqlıymışlar. Təmiz Azərbaycan dilində mən sənə eləmişəm deyən yazıq görkəm alan qoca əslində Xocalı qətliamını törədənlərdən biridir. O xalqımıza qarşı bu amansız cinayəti təşkilatçılarından biri olub. Adı Jonik Tovesyandır, kod adı Jan olub. Xocalı qətliamını törədən 2-ci taburun 5-ci bölüyünün komandiri olub. Azərbaycan dilini çox gözəl bildiyindən Xocalıdan qaçanları rahatlıqla aldada bilirmiş. Meşidə gizlənən əli yalın qadına, qocaya, uşaqlara Azərbaycan dilində səsləyərək o tərəfdə ermənilər var, bu tərəfdən gəlin deyə aldadırmış. Nəticədə meşidə gizlənən mülki əhali aldanıb düşmənin tələsinə düşərək qurbana çevrilirmişlər. İlahi ədalət yerini tapdı. Bu qatil ömrünün sonuna kimi heç nə etməmiş kimi rahat yaşaya bilməzdi. Sonda isə dostlar, kanala abunə olmağı, videonu bəyənərək maksimum paylaşmağı unutmayın.